Azərbaycan Silahlı Qüvvələri torpaqlarımızın işğaldan azad etmə əməliyyatlarında müxtəlif növ silahlarla düşmənə ağır zərbələr vurur. Report arsenalımızda olan reaktiv yaylım atəş sistemləri barədə maraqlı məlumatları təqdim edib. Reaktiv yaylım atəş sistemi birdən çox raket atma qabiliyyətinə sahib təkərli və ya tırtıllı maşınlara əlavə olunan silahlardır. 9KL8 Smerç BM30 Katyusha nəslindən olan reaktiv yaylım atəş sistemidir. Bu sistem 1970-ci illərin sonunda SSRİ dövlət tabiçiliyində olan SPLAV, yəni Tula silah hazırlama zavodunda yaradılmışdır. NATO bu sistemi ilk dəfə olaraq 1983-cü ildə müşahidə etdiyindən ona M1-983 adı verilmişdir. Smerç qısa məsafəli balistik raket sistemi olan Frog 7-ni əvəz etmişdir. Lülə sayı 12 olan atəş sisteminin maksimum atış məsafəsi 90-124 km-dir. V-12 dizel mühərrikli 525 at gücünə malik motorun maksimal sürəti 60 km/saatdir. Mənzilə çatma məsafəsi isə 900 km-dir. Smerç sistemi 4 oxlu MAZ 54-3M yük avtomobilinin üzərində yerləşdirilmiş 300 mm çaplı 12 boru paketindən ibarətdir. Bu sistem bütün raketləri 38 saniyəyə ata bilir. Atılmış yerləri raketlə yükləmək üçün 36 dəqiqə vaxt lazımdır. Tərkibində 4 smer sistemi olan bateriya 48 ədəd raketlə təxminən sahəsi 800x800 metr olan ərazini məhv edə bilir. Onun maksimal atış məsafəsindən atəş zamanı verilmiş nişandan meyillənməsi 150 metr həddindədir. Xüsusiyyətləri: ağırlığı 43.7 ton, sürəti 60 km/saat, əsas silah 9M55 və ya 9M528 raketi, uzunluğu 12 metr, eni 3.05 metr, hündürlüyü 3.05 metr, ekipaj 3, kalibr 300 mm, maksimum məsafə 850 km. TOS-1 220 mm'lik 30 və ya 24 borulu Sovet istehsalı ağır od saçan artilleriya sistemi. İlkin versiyası 1988-ci ildə hazırlanıb. T-72 tankının şassisi üzərində yerləşir. TOS-1 açıq və ya qapalı ərazidə yerləşən düşmənin istər şəxsiyyətini, istərsə də zirehli texnikasını məhv etmək üçün hazırlanmışdır. İlk döyüş testləri 1988-89-cu illərdə Sovet ordusu tərəfindən Əfqanistan müharibəsində yerində yetirilib. Solsepyok sisteminin idarə olunmayan reaktiv termobarik döyüş başlığının ən böyük təsir effekti dağlıq ərazilərdə əldə olunur. Döyüş maşınının çəkisi 44.3 ton, uzunluğu 7240 mm, hündürlüyü 3073 mm, eni 3580 mm, şosedə sürəti 60 km/saat, ehtiyat gediş məsafəsi 550 km-dir. 1.2 metr hündürlükdə olan maneələrdə asanlıqla aşmağa qadirdir. Maksimum atış məsafəsi 550 km olan sistem V84 dizel mühərrikli 840 at gücünə malik motorun maksimal sürəti 60 km/saatdir. Ağırlığı 45.3 ton, uzunluğu 9.5 metr, eni 3.6 metr, hündürlüyü 2.122 mm, ekipaj 3, motoru V84 dizel, motor gücü 840 at gücü, maksimum məsafə 550 km, sürət 60 km/saat. Atəş tezliyi 30 atəş 15 saniyədə.